Nitski medalsız qaldım. Yəni bura bəlkə hamıdan çox sir medal qazanım. Hə. Necə deyim, həm küçük yaşı gətirmədi. Mən 3-cü görüşə Olimpiya çempionu düşdüm. Və necə deyim, bütün gücümü orada itirdim o görüşdə. Ondan sonra da yəni bərpa ola bilmədim ki, axıra kimi gedim, 3-cü yer tutdum. 5-ci yerinə yetişmişdim. Nə deyim, belə qismətdir yəqin, bilmirəm. İnanısı elə bilmirəm, nə olacaq, necə olacaq. Hələ ki, özümə gələ bilməmişəm. Görə özümə gələ bilsəm, forma atacam. Yıxa bilsəm, inşallah görəcəklər. Mən burada mənə dəstək olanlara hamısına çox sağ olun, istəyirəm.